stereotiplərin səni fikrindən döndərməyinə imkan vermə. Bu yay Oriflame ilə parlaq, maraqlı və faydalı keçir. Oriflamesauna.com saytında xüsusi testdən keç və nə dərəcədə həqiqi olduğunu öyrən. Əsl yay proqramına qoşul və sənin həqiqi yayın hashtag-i ilə hadisələri izlə. Oriflame gözəllik elçiləri İrina Qarbaçova, Aleksandr Bilkoviç, Sonya Saldatovanın sadə məsləhətlərinə əməl elə. Düzgün qidalanma dadsız və bahalıdır, superfoods ekzotikdir. Amma siz pəhrizlər çəkini azaltmağa kömək eləyir. Şef aşpaz, restorator və teleaparıcı Aleksandr Bilkoviç iddia edir ki, bütün bunlar stereotiplərdir. Salam, bugün biz bir neçə stereotipi ifşa edib, düzgün qidalanma ilə bağlı nağıllara son qoyacaq. Həm də əslində faydalı olanı hazırlayıb, yeməyin necə asan və gözəl olduğunu göstərəcəyik. Bu masada biz adi dükan ərzaqlarının çeşidini yığmışıq. Burada həm əslində faydalı olan ərzaqlar, həm də faydalı görünənlər də var. İndi iki qəhrəmanımızı dəvət edəcək və onlardan xahiş edəcəyik ki, gündəlik rasionlarına daxil olan ərzaqları seçsinlər. Görək onların seçimləri həyatlarına necə təsir edəcək. Axı, insan nə yiyirsə odur. Salam qızlar, işləriniz necədir? Normaldır. Əhvalınız yaxşıdır? Mübarizə əhvalıdır. Qarşınızda xeyli sayda ərzaq var. İçkilər də var. Adətən qidalandığınız ərzaqları seçin. Həh, yaxşı-yaxşı fikirləşin. Portağallar, brokoli, istiot və kərəviz. Mən bütün bunlardan şirə çəkirəm. Çünki detoks pəhrizi çox əladır. Yaxşı, Anya, indi sən. Sözün açığı, mən qızardılmış yeməklərdən imtina eləyə bilmərəm. Amma bununla belə hədsiz dərəcədə arıqlamaq istəyirəm. Nə qədər pəhriz saxlasam da, hər tərəfim arıqlayır belimdən başqa. Mənim üçün bu problemli yerdir. Bilirəm ki, ət yağlı və ağır qidadır. Bəli. Amma mən dietik ərzaq seçirəm. Çünki mənim seçimim toyuqdur. Yaxşı, bəs mayonez? Hə, mayonez o yüngüldür. İndi isə mənim hökmümə qulaq asın. Olya, gəl səndən başla. Hə. Detoks pəhriz çox yaxşıdır, amma onu uzun müddət saxlamaq olmaz. Bəs sənin zülalların, karbohidratların anı? Karbohidrat olmasa, sənin həyat enerjin olmaz. Zülalsızsa, əzələlər tonusunu itirir. Belə pəhrizdə sən su itirirsən, sonra isə su yenidən öz yerini alır. Sözün açığı, mən çəkini, bax belə, detoks pəhrizlərin sayəsində itirirdim. Çəkim də çox tez düşürdü, amma yenidən necə çəki qazandığımı anlamırdım. Əsl nəticə uzun müddətlidir və qısa zamanda əldə olunmur. Aydındır? Hə. Gəl. Hə, nədir? Toyuq? Kim, mən? Sən toyuq deyilsən. Toyuğu seçmisən. Bax, o qızardılmış toyuğu. Bilirsən, toyuq düzgün hazırlanıb və düzgün qəbul edildiyi də dietik ət sayılır. Yaxşı olar ki, daha çox sinə əti yeyilsin. Bax, bu ətdə yağ azdır və çoxlu zülal var. Ona görə faydalı qidalanma üçün idealdır. Baxın, sizin yaya qədər arıqlayıb ideal çimərlik bədəninə sahib olmağınız sadəcə stereotipdir. Belə şey olmur. Buna tədricən nail olmaq lazımdır. Çimərlik mövsümündən 2 həftə əvvəl bu haqda düşünməkdənsə, adi yüngül idmanla mütəmadi məşğul olmaq və düzgün qidalanmaq lazımdır. Aydındır? Aydındır. Başa düşdünüz? Bugün iki yemək hazırlayacağıq. Bu sadə reseptlər bizim super ərzaqlarla sizə sadə və faydalı qidalanmağa kömək edəcək. İlk resept soyuq, təravətləndirici və parlaq şorba dadı verəcək. Biz onu xiyardan, qatıqdan hazırlayacağıq. Sonra dadın gözəl olması üçün bal əlavə edəcəyik. Sonra isə təzə nanə yarpağı, limon şirəsi və kari əlavə edəcəyik. Təbii ki, biz buna wellness protein kompleksini də əlavə edəcəyik. Wellness protein kompleksinin sayəsində şorba zülalla zənginləşərək daha faydalı olacaq. Əslində, resept çox sadədir. Hazırsınız? İş başına! Şorbanın dadlı olması üçün nanə yarpağı əlavə edək. Sonra limonu tut, əvvəl onu bir az döymək lazım. Onda daxildən daha şirəli olacaq. Belə şirəni sıxmaq daha asan olur. Həm də görək, qızardılmış toyuq sənə nə qədər güc verib. Gücüm normaldır. Budur. Al, bal əlavə elə. Sənsə bir çimdik duz qat. Bizim yeməyimiz üçün minimal yağlılığı olan qatıq lazım olacaq. Görürsən necə gözəldir? Bax. Amma bu hələ son deyil. Bu şorbada ən dəyərli olan bu zülal qarışığı wellness-dir. Qaşığı ver görüm. Buyur. Şorbaya iki böyük qaşıq protein kompleksi wellness əlavə edək. Şorba zülalla zəngin olacaq və onu yeyəndən sonra özünü yaxşı hiss edəcəksən.
kompleksin özü dadsızdır, hə? Bu, hə. Və salam, indi isə baxın, qapağı bağlayırıq. Lap şirinlikləndim. Nədir, hazırdır? Xoşuna gəlir? Gözəldir. Rəngi gözəldir? Götürmək olar. Dadı gözəldir? İlə. Hə. Gəl dadına bax. Bilirsiniz, həmişə dadına baxmaq lazımdır. Çünki gözə yara edirik. Dadsız ola bilər. Yenə ver. Gəlin dadına baxaq. Hə, gəlin baxın. Olar. Çox dadlıdır. Çox ləzzətlidir. Mən göyərtini sevirəm. Belə dadları xoşlayıram. Bax, belə dad qarışığını sevirəm. Mən həmişə belə qidalanmağa razıyam. Bu soyuq şorba olduğu üçün onu soyuducuya qoyuruq və hind quşu ətindən burger hazırlamağa başlayırıq. Bu əsl intriqadır. Bilirsiniz, bu burgerin əsas sirri nədədir? Sizin yeməyə alışdığınız burger əsl bulkadan hazırlanır. Bulkanın isə zərəri çoxdur. Nə bilim, budur. Baxın, bizim burgerdə bulkanı kələm əvəz eləyəcək. Təbii ki, təbii tərəvəzlər olmadan necə burger ola bilər? Budur, sən çuğundurub elə doğrayırsan, əlcək tax, çünki sonra manikür, sonra. Sənsə pomidorları doğra. Bax, belə dairə şəklində kəs. Hə, nədir, alınır? Əla. Afərin, qızlar. Burger məni çox təəccübləndirdi. Heç vaxt təsəvvür eləməzdim ki, adi bulkanı kələmlə əvəz eləmək olar. Anya, bəs sən toyuğu xoşlayırsan? Sevirəm. Ananasla xoşlayırsan? Ananasla da mayonezlə də xoşlayıram. Bax belə, əgər toyuğu ananasla yeyirlərsə, hind quşunu isə moruqla hazırlamaq olar. Baxın, əvvəl qatıq götürürük, buzlanmış moruq. Ən əsas, görün bura nə əlavə eləyəcəyik. Bu çiyələk dadlı quru qarışıqdır. Olar, hə? Gəlin, hə. Bugün olar. Mən icazə verirəm. Dadlıdır. Dadına baxanda o doğrudan da haqlıydı. Bu sousda moruqla məhz çiyələk kokteyli uyğun gəlir. İndi mən bilirəm ki, evdə həmişə çiyələk kokteyli bağlamamız olacaq. Mütləq. Hə, nədir? Baxın, kələm var. Var. Çuğundur var. Pomidorları doğramısınız. Yeri gəlmişkən, bu tapşırığın öhdəsindən əla gəldiniz. Bax belə, əla alındı. Hind quşunu qızartmağa başlayaq. Hə, nədir? Burgeri yığaq? Ən maraqlı hissədir, hə? Hə. Hind quşunu götürün. Əvvəl pomidor götürürük. Çuğundur dilimləri. Belə, budur. Sonra baxın, hind quşunu qoyuruq. Super sosumuzu götürürük. Onu qapaqla və çöplə sıxıb, bax belə bağlayırıq. Hə, budur qızlar. Hazırdır. Görürsünüz, öz əllərimizlə dadlı, faydalı yemək hazırladıq. Gəlin dadına baxaq. Çox ləzzətlidir. Dadına baxacaqsan? Yox. Baxaq, heç bu qədər dadlı olacağını gözləmirdim. Sizə baxmaq istəyirəm. Görüm, necə yaxşılığa doğru dəyişəcəksiniz. Mən bu dadlı, faydalı yeməyin dadına baxdım, ondan xoşum gəldi. Mən qida rasionumdan zərərli olan yeməkləri çıxartmağa hazıram. Başa düşün. Yaya qədər arıqlamaq və 2 həftəyə çimərlik üçün bədəni arıqlatmaq, bütün bunlar stereotiplərdir. Təəssüf ki, nə qədər istəsək də belə şey olmur. Az kalorili, yüngül mayonezlərlə olan bütün əhvalatlar da işə yaramır. Yalnız düzgün balanslaşdırılmış qida tədricən sizə özünüzü yaxşı hiss eləməyə, özünüzdən əmin görünməyə, gözəl olmağa kömək eləyəcək. Orqanizm zamanla yaxşılaşır. Daha o qızardılmış şirin qidaları tələb eləməyəcək və tədricən lazım olan ritmə düşəcək. Bax, onda sizin çimərlik üçün bədəniniz İl ərzində ideal qalacaq. Həh, yaxşı, şorbanın dadına baxdınız? Həh. İndi isə burgerləri dadın. Əlinizlə götürüb yiyin, cəsarətli olun, onu əla qızardılmış burger kimi paralayıb yiyin. Sos ümumiyyətlə əladır. Bax, əsas sir ondadır ki, belə burgeri hər gün yemək olar. Sənin belinsə incələşəcək. Bu ki əladır. Biz də buna çalışırdıq. Təbii ki. Daha toyuq yemək istəməyəcəyik. Mənimsə sizə daha bir sürprizim olacaq. Hazırsınız? Babam!
Diqqət, burada mən daha bir səhv fikrin üstündən xətt çəkirəm. Şirin olan faydalı ola bilər. Əminsən ki, bu ombada artıq kiloqrama çevrilməyəcək? Santimetrlər? Bəs bildə? Əlbəttə əminəm. Təbii ki, 100% əminəm. Yaxşı. Çünki bu wellness batondan yağsız kəsmik və təbii gilə meyvələrdən olan desertdir. Belə qızlar, gözləyin, məndə də var. Gəlin badələrimizi yeni sağlam həyatın şərəfinə qaldıraq. Gözəl sağlıqdır. Hə, qızlar, biz əlimizdən gələni elədik. Ekzotika dalınca qaçmaq, qeyri-müəyyən pəhrizlərin dalınca düşmək lazım deyil. Bizə lazım olan əlimizin altındadır. Bugün biz həqiqətən də faydalı yemək hazırlaya bilirik. Çox sağ olun. Sağ olun, çox ləzzətlidir. Məsləhətə əməl eləyəcəm və mayonezlə toyuq ətini bir mənalı şəkildə yeməyəcəm. Bütün reseplər çox sadə idi. Bu, məni çox təəccübləndirdi. Bir daha əmin oldum, bu ərzaqları istənilən mağazada tapa bilərəm. İndi tam əminliklə deyə bilərəm ki, bu resepləri tək özüm üçün yox, həm də ailəm üçün hazırlaya bilərəm. Mən isə sizinlə vidalaşıram və düzgün qidalanma vərdişləri formalaşdırmaq və stereotiplərin əsirinə çevrilməmək tapşırığını qarşınızda məqsəd qoyuram. Sosial şəbəkələrdə mənim faydalı reseptim heştəqi ilə mövsüm qidaları və Oriflame-in wellness məhsulu əsasında hazırlanan reseptlər paylaşın. Oriflame-in faydalı yeməklər kitabının müəllifi ol. Öz reseptini sosial şəbəkədə mənim faydalı reseptim heştəqi ilə paylaş. O mütləq mövsüm qidaları və Oriflame-in wellness məhsullarının birindən ibarət olmalıdır. İyulun sonunda Aleksandr Bilkoviç qalib resepti seçəcək və qalib resept Madriddə keçiriləcək qızıl konfransda hazırlanacaq. Ən yaxşı reseptlər Oriflame-in reseptlər kitabına bizim super qıda olaraq daxil olacaq. Hamıya tövsiyə edirəm ki, sosial şəbəkələrdə Olya və Anyanın uğurlarını izləsin. Əgər sən hələ də bizimlə deyilsənsə, onda oriflamesummer.com saytında qeydiyyatdan keç və həyat tərzinin həqiqi gözəlliyini göstərməkdə nə qədər kömək elədiyini öyrən. Sosial şəbəkələrdə Oriflame-i izlə, proqrama qoşul və məndən və başqa Oriflame gözəlliyi nümayəndələrindən məsləhət və tapşırıqlar al. Qoy sənin yayın həqiqi olsun.